Belediyeki nümunələrini, əlbəttə İslam adət-ənənələrini, İslam məişət normalarını, həm də dünyəvi xristiyan normalarını, daha doğrusu dünyəvi İslam deyil, biz dünyəvi dövlətik, həm də xristiyan adət-ənənələrini, normalarını burada görə bilərsiniz. Əhalinin miqdarı təxminən İndoneziyadakı kimi bizdə 93% müsəlmanlardır, 7% başqa dinlərdir. Yəni, olaraq sizdə 230 milyonun 7% qeyri-müsəlmanlardır, bizdə də 10 milyonun 7% qeyri-müsəlmanlardır. Azərbaycanın spesifik dini modeli var, müsəlman, İslam modeli var. Spesifikanı siz heç bir müsəlman dövlətində görməzsiniz, rastlaşmazsınız. Bu nədir? Bizdə sünni-şiyə məzhəbləri arasında sərhəd başqa dövlətlərdə olduğu qədər belə aşkar görünmür. Yəni, siz məscidə girsəniz, görərsiniz orada, hamı, belə deyək, namaz qılır, o dini ayinləri yerinə yetirir. Hərəsi öz bildiyi qaydada, amma hamısı bir yerdə. Vəhdət namazı biz deyirik ona. Bu deməkdir ki, Azərbaycana məzhəbçilik süni şəkildə gətirilib və yaxud da indi də gətirilməyə çalışır, amma Azərbaycan xalqının adət-ənənəsi, ənənəsi əsasən də daha çox vahid İslamçılıq deməli, xəttini nümayiş etdirir. Dövlət quruluşumuz sizin kimi dünyəvi dövlətdir. Bizdə dövlət dünyəvi normalarla idarə olunur. Din dövlətin işinə, dövlət də dinin işinə qarışmır. Dövlətçilik tariximizə haqqında sizə bir qısa məlumat vermək istəyirəm. Deməli, Azərbaycan orta əsrlərdə indiki İran ərazisində daxil olmaqla ilk Azərbaycan dilli mərkəzləşmiş dövlət yaradıbdır. Bu, təxminən 14-16 əsrlərə əhatə edir. O dövlətin adı Səfəvilər dövləti idi. Onun dili mən indi danışdığım bu Azərbaycan dili idi. Ondan əvvəl, əlbəttə, qədim dövrlərdə, ilkin orta əsrlərdə Azərbaycan ərazisində dövlətlər olub. Manna, Media, Atropatena və ilaxır, amma əsas mərkəzləşmiş dövləti biz 14-16 əsrdə Avropa dövlətlərindən biraz da qabaq yaratmışıq. Və Osmanlı İmperiyası ilə bu Səfəvi dövləti həmişə bölgədə hegemonluq uğrunda mübarizə aparırdı. Sonrakı dövrdə 19-cu əsrin əvvəllərindən 20-ci əsrin ortalarına qədər Osmanlı İmperiyası, Rus İmperiyası ilə toqquşmalarda bu dövlət süquta uğradı. Sonra onun ərazisi iki yerə parçalandı. Şimali, Cənubi Azərbaycan, Şimali Azərbaycan Rusiyanın tərkibində, Cənubi Azərbaycan İranın tərkibində, Qərbi Azərbaycan isə Osmanlının tərkibində qaldı. Beləliklə, o dövlətin mövcud, belə deyək ki, vahid dövlət şeyinə son qoydu. İndiki bizim dövlət qurduğumuz Azərbaycan dövləti, yəni 100 il bundan qabaq ki, indi 100 illiyini qeyd edirik, o xalq cümhuriyyəti bu Şimali Azərbaycan ərazisində, yəni Rusların işğal elədiyi ərazidə qurdu.